Axşam xeyir olsun, əziz və dəyərli, hörmətli qohumlar, dostlar, tanışlar, yaxından, uzaqdan gələn doğmalar. Sizləri xoş gördük bu gözəl gündə, bu gözəl tədbirdə. Bizlər də Mehdi qardaşımızı təbrik edirik. Gözləri aydın olsun. İnşallah bu övladların sayı daha da çox olsun. Xalqımıza layiqli bir övlad olsun. Mehdi həqiqətən gözəl sənətkardır, gözəl qardaşdır, gözəl dostdur. Səmimi bir insandır, var olsun. Öfrəm, bir-birinə gözəl dəyərli musiqisi dostlarım da salamlayıram. Başda da Elman Namazaroğlu olma şərtinə. Xahiş edirəm bu gözəl günün şərəfinə biz gürültülü əl çalıb alqışlayaq. Mən bu günlərim əslində gəlmişdim ki, qulaq alsam, dincələm. Ancaq ki, Mehdi mənə oxutdu. Ev yox, bir şey oxuyarıq. Gözlərin aldı mən kəməndə
ey can, can olub neyləm sən? Sənə çox can dedim ey can, can olub neyləm sən? Demə canan özünə canan olub neyləm sən? Getmisən daimə bir yanə nişad eyləm sən. Getmisən daimə bir yanə nişad eyləm sən. Aşığın həsrət ilə bir an olur. Dərmanım olsa da səndə gölərəm, istəmərəm. Dərmanım olsa da səndə gölərəm, istəmərəm. Səndə hər dərdimə hər dərman Qaçardan ıstə, günü qılı sarmaq ıstə, Maral qaçardan ıstə.